Seçki dairələrinin sərhədlərinin müəyyən edilməsi üzrə komissiyanın yeni tərkibi müəyyənləşib. Bu barədə Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında qərar qəbul edilib və qeyd olunub ki, həmin komissiyanın işinə Mərkəzi Seçki Komissiyasının sədrinin müavini sədrlik edir və komissiyanın rəhbəri hesab olunur. Mərkəzi Seçki Komissiyasının yeni struktur vahidi də yaradıla bilər. Komissiyanın sədr müavini Rövzət Qasımov bildirib ki, bununla bağlı təkliflərin hazırlanması üçün qrup yaradılıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov qeyd edib ki, indi əsas məsələ dairə sərhədlərinin müəyyən edilməsidir. Belə olmasın ki, məsələn, hansısa haradasa bir məntəqə yaradılsın və elə məcbur edilsin ki, başqa yaşayış məntəqələrdə gəlib orada səs versin. Çalışırdı ki, maksimum məsələn 3 adlı dairələr olmasın bizdə. Amma məcbur olmuşduq, xəsəf eləmirəmsə bizim bir 3-4 dairəmiz məsələn o cür adlandır. Çünki məcburuq həmən məsələyə görə. Maksimum da elə çalışmaq lazımdır ki, elə 2 addan o tərəfə keçməyək. Yaşayış məntəqələri arasında yad yaratmayaq. Konflikt yaratmayaq. Çünki yekunda o konflikt məsələn şişir gəlir, bir rayon rəhbərliyinin başında çatlayır.